son illərdə Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən şəhər ərazisində sakinlərin rahat yaşayışını təmin etmək məqsədi ilə müxtəlif sahələrdə geniş işlər aparılır. Binaların dam örtükləri, fasadları yenilənir, zirzəmilər məhşət tullantılarından təmizlənərək dezinfeksiya işləri görülür. İstismar müddəti bitmiş liflər dəyişdirilir. Şəhərdə yol nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi üçün kompleks tədbirlər və yenidən qurma işləri davam etdirilir. Magistral və məhəllə daxili yollar asfaltlanır. Hazırda şəhərin Babək küçəsindəki yola yeni asfalt örtüyü döşənir. Qeyd edək ki, Sumqayıt sakinlərinin həyat şəraitinin və rifahının yaxşılaşdırılması məqsədi ilə şəhərimizdə böyük işlər görülür. Görülən işlər ölkə prezidenti İlham Əliyevin sakinlərə göstərdiyi diqqət və qayğının nəticəsidir. Gülü Əli Quliyeva, Elvrus İsmayılov, Dünya TV.